Sizler her vaxtınız xeyir olsun. Hamımızın günü xeyirli, uğurlu olsun. Görürsünüz dostlar, şəhərə qar yağıb. Bakıya qar yağıb. Prius'u bəyənmirsiniz. Görürsünüz, qış rejiminə qoymuşam, sürüşməyən rejiminə. Prius standart da gedirəm, görürsünüz. Yəni, 1 qram maşında sürüşmə zadı yoxdur. Düzdür, Prius'u bəyənmirlər, amma Prius əsl qışın malıdır. Görürsünüz, bak. Dostlar, demək ne inirsiniz? Qışda, qar yağanda, B rejimində sürün maşını. B rejiminə atanda maşın yerə yatır. Mexanika deyir, bir 4-dən çıxardı, bir 3 atırsan. Həmin bu söhbət bunlarda da var. Mən sürürəm, deyir. Şəhər də buzdur. Çalışın, daima karopkanı B-də sürün qışda. Bir də ki, mənim videolarıma girin. Videolarımda qış rejimi adı altında bir video paylaşmışam. Necə karopkanı qış rejiminə keçirdirsiniz? O haqda bir dənə video çəkmişəm. Çalışın, qış rejiminə salın. Bir də B-də sürün. Bir də ki, Prius'larda bir xəstəlik var. Birbaşa tormuz verəndə onsuz da sürüşür. O tormuzu buraxıb, basıb, buraxıb, basıb, buraxıb basanda aktivliyi daha yaxşı olur. Maşını sürüşməyə qoymur. Bir də çalışın ki, belə deyək də, podiumu düşürsünüzsə, dediyim kimi, B-yə atırsınız. Qış rejiminə keçirdirsiniz. Bir də rutsunu dibinə qədər basırsınız, podiumu helə düşürsünüz. B-yə atırsınız, bunu B eləyirsiniz. Görürsünüz, burada B var. B. B-yə atırsınız. Qış rejiminə keçirdirsiniz. Rutsunu dartırsınız. Görürsünüz, mən sürürəm. Düzdür, məndə də var. O demək deyil ki, sürüşmürdü. Bir dənə bıraxdım, təzədən basdım. 3-4 dəfə basanda maşın sürüşmür. İndi Prius'u bəyənmirlər, amma Prius çox ideal maşındır. Prosto Prius'u sürənlər telefona başı qarışır, nə bilim, digər başqa şeylərə qarışır, başı, nə bilim, yazışır, telefonla danışır. Ümumiyyətlə, telefonla danışmaq olmaz maşın sürəndə. Maşın sürəndə qətiyyən telefona yaxın durmayın. Çalışın, telefonu özünüzdən xeylə uzaqda saxlayın. Çünki, ya da düşünün ki, sizi gözləyən ailəviz var. Bak, görürsünüz dostlar, buzdur. Bakıya ilk qar yağdı bugün. Dekabrın, yanvarın 13-14-ü bu aralıqda başladı da. İnşallah şəhəri sabah, yəni bazar günüdür. Bazar günü qışa təmizləyərlər. Şükür Allah, bütün texnikalarımız var ölkədə. Qar təmizləyənimiz var. Qum var. Buz var. Çalışın eləyin. Bir də ki, dostlar, bax, onu da sizə deyim ki, hökmən şəkildə rusnoyu çəkin podiumun içəri. Mən rusnoyu çəkmişəm, rusnoyu da düşürəm. Yetəri qədər də buz var, özünüz görürsünüz. Yəni, amma hökmən şəkildə qış rejimində eləyin. İndi yenə videolara baxan, videoma baxan, indiki bu videoma baxan düşünür ki, bəs qış rejiminə necə keçirdilər? Qış rejiminə mən yenə də sizə dedim, mənim orada videolarımda axtarış yerinə girin, yazın qış rejimi. Qış rejimində nəyə ən çox üstünlüyü var? Podium qalxmırsınız. Priuslarda bir xasiyyət var. Podiumu qalxanda, əgər təkər zimekalıyırsa, uca getməməyə başlayır maşında. Zimekaya görə qaz ayaqdan at qülçüsü olur. Təkər dayanır, təzdən aborot yığır, at qülçüsü olur. Siz çalışın, dostlar, belə deyək də, mənim o videoma baxın, tam aydınlıq veriləcək. B rejimində görürsünüz, motorumuzu buraxmışam, rutsunu çəkmişəm, sakit rejimdə düşür. Mən bugün bir şeyin tam əminliyi oldum. Keçən il qarda mənim maşınımda təkər rejimi qış təkərləri idi. Mən bu il dəyişmədim onu. Həqiqətən də o baxırsan ki, xeylaq kömək eləyir qış rejimi. Təkəri qış rejimində çox xeylaq kömək eləyir. Prius da, yəni Prius'u bəyənmirlər, amma Prius həqiqətən ideal maşındır. Kim də Prius sürürsə çalışdığımın qədrini bilsin. Çox qəşəng maşındır. Heç nə. Bu B rejimində yenə təkrar edirəm, B-ni hökmən elə standart vəziyyətdə sürəndə B-ni eləyin. Çünki elə bir bu, bilsiniz nə cür vəziyyət olur.
Jigulilərdə da mexanika maşınlarda 4-dən çıxardı, 2-yə atır səni, boğuray maşını. B rejimi həmin cür eləyir. Tormuza da azdan çoxdan kömək eləyir. Bugünlük bu qədər dostlar. Sağ olun, kanalıma abunə olun. Mənə hər bir dəstək olan, hər bir abunə olub videonu bəyənən qardaşlarıma, bəyənməyən, baxan hər bir qardaşlara minnətdarlığımı bildirirəm. İnşallah fevral ayından sonra super videolarımız gələcək. Sağ olun, salamat qalın.